Ham hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə çox gözəl bir iki mərtəbəli, büdcə uyğun, əla bir həyət evini təqdim edirəm. Gördüyünüz kimi, hörmətli izləyicilərimiz, evin bu formada gözəl xarici görünüşü var. Həyət yanı sahəsi də yetərincə geniş ölçülərdədir. Evin e, hər mərtəbəsi monolit betondur, qoşa daşla tikilmiş, keyfiyyətli və Prospekt yola yaxın bir ərazidə yerləşən bu gözəl ev çox ucuz qiymətə təklif olunur. Gördüyünüz kimi həyətan sahəsi də geniş ölçülüldür. Baxın burdan çöldən kombinin yerləri qoyulub, istiqpolon xətləridir. Evin yanını arxasına keçib tam fırlanmaq mümkündür. Mən nəsəndə çatdırmaq istəyirəm ki, ev mass hazırda Bravo Marketin yaxınlığında yerləşir. Çox əla bir ərazidədir. Qapısının önünə kimi asfalt xətti var. Deməli, daxil olacağı evin içində qeyd etməliyəm ki, ərazidə bütün kommunallar daimidir. Evin xarici görünüşünə isə təkrar olaraq bir daha da göstərim. Bax gördüyünüz kimi bu formada gözəl görünüşə malik olan bir evdir. Daxil olacağı evin içində qiyməti çox sərfəli hörmətli izləyicilərimiz. 2 e, sot torpaq sahəsində inşa olunub bax bu gözəl ev. Yaxınlığında 525 nömrəli marşrut xətti var ki, hansı ki, Meymər cəmi metro stansiyasına fəaliyyət göstərir. Baxın burada ikinci mərtəbəyə qalxan pləkanlardır. Döşəməsi isti pollu. Burada birinci mərtəbədə, baxın belə bir, bir gözəl qonaq otağıdır. Qiyməti cəmi 80.000 manata təklif olunur. Və nəzərə çatdırmaq istəyirəm ki, ev əsas magistral yola çox yaxın bir məsafədədir. Yaxınlığında Bravo Market, Araz Market var. E, baxın burada e, gördüyünüz kimi qonaq otağının ölçüsü çox geniş və Şuruday. Sizə digə, növbəti otağını göstərəcəyəm. Baxın, burada birinci mərtəbədə belə bir, bir mətbəxidir. Mətbəxinin də ölçüsü çox genişdir. Deməli, mətbəxdə də döşəmə isti poldur. Mətbəxinin ölçüsü evin, yəni öz ölçüsünə görə çox normal ölçüdədir, genişdir mətbəxi və hal-hazırda birinci mərtəbədəyik. Birinci mərtəbədə baxın, burada belə bir hamam otağıdır. Geniş otaqdır. Və qalxırıq evin ikinci mərtəbəsinə. Və burada sizə e, sadalayım ki, pəkanların alt hissəsində kladovkası var. Gündəlik istifadə olunan əşyaları yığmaq üçün alternativ olan bir sahədir. Baxın, belə bir gözəl pəkanlarıdır, səliqəli gəlir şəkildə. Qiymət 80.000 manata təklif olunur. Nağd satılır, barter olunmur, hörmətli izləyicilərimiz. 2-ci mərtəbənin dəhlizindəyik, bax gördüyünüz kimi, 2-ci mərtəbədə 3 yataq otağı və 1 hamam otağıdır. Deməli, burada baxın belə bir 1-ci yataq otağıdır gördüyünüz kimi. Yeni işıq oyu və təmirli çox yüksək keyfiyyətli aparılmış bu gözəl evin qiymətini yenə də təkrar qeyd edirəm ki, 80 min manatdır. Və bütün otaqlarda da elektrik qovşaqları qoyulub, gördüyünüz kimi, kombi xətləri çəkilib, döşəməsi laminatdır və bir daha təkrar qeyd etdim ki, evin hər mərtəbəsi, bu mərtəbə və birinci mərtəbədə monolit betondur. 4 otaqdan ibarət olan bu gözəl evin ümumi kvadrat sahəsi 186 kvadratmetrdir. Deməli, baxın, burada belə bir növbət yataq otağıdır. Baxın burada eee Yenə də elektrik qoşaqları qoyulub, televizor xətləri çəkilib. Eə, burada növbətiyət otağıdır. Digər otağa nisbətən kiçik ölçülü olan bu yataq otağı uşaq yataq otağı kimi nəzərdə tutulub və burada da ikinci mərtəbədə e, hamam otağı var. Baxın, göstərəm sizə e, belə bir gözəl hamam otağıdır. Ev nağd satılır, kredit yolu ilə satılmır. Məktəb izəyəcəyimiz e, və burada da belə bir balkondur produce to me. Əhəmiyyətli sahəsi idi ki, sotdu. Bütün sənədləri də qaydasındadır. İzə görsən təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Əgər bu evin e, təmirli xoşunuza gəlməsə, yaxınlığında bundan da gözəl təmirə malik olan, bu qiymətdə olan evlərimiz var. Müraciət edə bilərsiniz. Bizə görsən təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.